Sənin ərazində mənzillənmiş başqa bir ölkənin səfirliyinə qarşı bu qədər səs-küy yaradan terror törədilirsə, özü də sənin xüsusi xidmət orqanlarının xətti ilə, bu o deməkdir ki, İran ərazisində beynəlxalq qanunlar işləmir. O zaman beynəlxalq hüququ saya salmayıb, qonşu ölkəyə qarşı narazılığını açıq terrorla həyata keçirən İranın BMT, İslam Əməkdaşlıq Təşkilatı, Qoşulma Mərəkatı və digər təşkilatlarda görəsən nə işi var? Əgər Molla rejimi ölkəni cəngəllik qanunları ilə idarə etməyi üstün tutursa, onun sivil dünya ölkələri sırasında hər hansı yeri yoxdur. Və biz hələ də ümid edirik ki, Fars rejimi məlum hadisəyə hansısa bir argumentli səbəb göstərəcək. Ancaq ümidlər sürətlə azalır. Niyə? Cavab Zəngəzur dəhlizidir. Bəli, məhz Zəngəzur dəhlizi. Azərbaycanın Zəngəzur dəhlizi ilə bağlı artan aktivliyinə cavab olaraq İran Ermənistanla həmrəy olduğunu artıq gizlətmir. Molla rejiminin İrəvandakı səfiri bugünlərdə açıq bəyan etdi ki, İran və Ermənistan birlikdə Ermənistan ərazisindən hansısa dəhlizin çəkilməsinə imkan verməyəcək. Bax budur. Əgər Farslar əvvəllər Ermənistanın sərhədlərinin dəyişilməsini, qırmızı cizgiləri olduğunu iddia edib, dolayı yolla Bakıya mesaj verirdilərsə, bugün onlar açıq şəkildə məhz Zəngəzur dəhlizinə qarşı olduqlarını, dəhlizin çəkilməsinə imkan verməmək üçün konkret tədbirlər görüləcəyini bildirirlər. Düşünmürəm ki, Ermənistan bu layihəni əngəlləmə iqtidarında olacaq. İrana gəlincə, yenə də düşünmürəm ki, bu belə olacaq. Çünki İran özü regional kommunikasiya layihələrində maraqlı olmalıdır. Çünki bu layihələr kiməsə qarşı deyil, hamının xeyri nədir? Beləliklə, əgər biz bütün iştirakçılarla səmimi əməkdaşlıq və qarşılıqlı faydalı yanaşma platforması qurmağa nail olsaq, bu işə yarayacaq. Əgər olmasaq, ola bilsin ki, bu qismən işləyəcək. Beləliklə, bu əlbəttə ki, bizim tərəfdaşlarımızla qarşılıqlı əlaqələrimizdən asılı olacaq. Amma burada bir vacib nüans da var. İran səfirinin həmin bəyanatının Azərbaycanın razılığı olmadan Avropalı missiyanın İrəvana, dolayısıyla olaraq regiona göndərilməsi ərəfəsində verilməsi təsadüfü sayıla bilməz. Fars rejimi bölgədə kommunikasiyaların açılmasının əsas elementi sayılan Zəngəzur dəhlizinin əleyhinə çıxmaqla faktiki Rusiya yox, Fransanın dəst xəttinə uyğun siyasət yürütdüyünü açıq şəkildə ortaya qoyur. Yəni belə çıxır ki, qafanda konsulluq açmağın yetmədi. Tehranda səfirliyimizə xain hücumun yetmədi. İndi də Azərbaycana qısqanc münasibəti bəsləyən erməni təəssübkeşləri ilə birləşib regionu yeni müharibəyə sürükləməyə çalışırsan. İran, sanki mollaların hər bir addımı Parisin anti-Azərbaycan siyasəti ilə həmrəylik, paralellik təşkil edir. Ermənistana müşahidəçi göndərilməsini dəstəkləyən Avropa İttifaqının sülh prosesində iştirakı sual altına düşdüyündən görünür, Fars-Erməni tandeminin məlum planı Avropa İttifaqı missiyasını uzun müddət Cənubi Qafqazda saxlamaq üçün əsas bir növ baza yaratmağa xidmətidir. Bu isə Brüssel sülh gündəliyinə birbaşa zərbədir və Azərbaycan Avropa İttifaqının bu mövqeyini əsla və əsla qəbul etmir. Biz bundan sonra sizinlə necə işləyək, necə müzakirə aparaq? Əgər siz bizi burada iki ay keçmədən belə xırda məsələdə, yəni əslində o qədər də ciddi məsələ deyil, xırda məsələdə aldadırsınız. Ondan sonra nə etdilər? Ondan sonra rəsmən dekabrın 19-unda missiyanı, deməli, fəaliyyətini deməli, dayandırdılar. Amma dekabrın 20-sində yeni missiya göndərdilər. Bu da manipulyasiyadır sadəcə olaraq. Və indi yeni missiyanın nümayəndələri Ermənistandadır. Orada yüksək vəzifəli şəxslərlə görüşlər keçirirlər. Və bizdə olan məlumata görə fevral ayında böyük heyətlə yenə də ora göndəriləcəklər. Yenə də bizimlə razılaşdırılmadan.